Herkese salam. Bugünləri biz sizinlə 5D sinfində sözün leksik mənasını və qrammatik mənasını və leksika bölməsini öyrənəcəyik. Leksika bölməsində amma bütün bölmədə olan o mövzuları deyil, yalnız leksik və qrammatik mənanı öyrənəcəyik. Həmişəki kimi yenə də lövhədə siz dərsimizin məqsədini görürsünüz. Dərsin məqsədini vurğulamaq önəmlidir. Uşaqlarım da bunu bilir. Çünki bir uşaq 45 dəqiqə ərzində nə yeyəcəyini, bugünkü dərsinin məqsədi nə olacağını bilməlidir. Ona görə siz lövhədə görürsünüz hal-hazırda dərsimizin məqsədi sözlərin leksik və qrammatik mənasını müəyyən edəcək. Yəni mənim bu video, belə deyim, mənim izahımdan sonra və yaxud da bu videoya baxan uşaqlar, məsələn bu videoya baxdıqdan sonra artıq sözün leksik və qrammatik mənalarını nə edəcəklər, müəyyən edəcəklər. Şagirdlərimiz də sinifdədir, 5D, mənim sinifim və uşaqlarımız mən izah edəcəyəm. Uşaqlarımız dinləyir, həmişə necədirsə, Mir İsmail elə, həmişə müəllimə necə izah edirsə eyni ilə elə. Diqqətiniz məndə olsun uşaqlar. Çox xahiş edirəm sizdən. Video bizim dərsimizə əngəl deyil. Əksinə video bizim dərsimizə böyük qatqısı olmalıdır. Çünki bizim bir avantajımız, üstünlüyümüz onda olur ki, biz bu video izaha, bu burada, yəni müəllimin izahına burada baxmaqla yanaşı. Həmçinin evdə baxmaq da şansımız olur. Ona görə diqqətlər məndə. Başlayırıq dərsimizə. Deməli, məqsədimiz nədir uşaqlar? Sözlərin leksik və qrammatik mənası nə edəcək? Müəyyən edəcək. Uşaqlar, sərbəst olun, narahat olmayın. Sualınız olanda verə bilərsiniz. Dərslə bağlı özünüz bilirsiniz. Yaxşı, başlayıb nəyə? Birinci leksika. Ümumiyyətlə leksika bölməsi. İsmail yazmır, oğlum mən dinləyirik. Leksika bölməsi. Leksika bölməsində diqqətlər məndə. Nəyi öyrəndik? Gəlin baxaq. Birinci, uşaqlar, leksika nədir? Dildə olan bütün sözlər dilimizin leksikasını təşkil edir. Dildə olan bütün sözlər və frazoloji vahidlər dilin leksikasını təşkil edir. Burada da görürsünüz. Dildə olan bütün sözlər və frazoloji vahidlər dilin neyi təşkil edir uşaqlar? Leksikasını təşkil edir. Dilin leksikası deyiləndə uşaqlar, yəni dilin lüğəti, lüğət tərkibi nəzərdə tutulur. Leksika dedikdə, yəni dilin lüğət tərkibi anlaşılır. Ayan fikrim məndə. Dilin lüğət tərkibi anlaşılır. Baxırıq nəyə? 2. Leksika. Leksikanı öyrənən dilçilik bölməsi. Bəs leksikanı, məsəl üçün, hansı dilçilik bölməsi öyrənilir desə, məsəl üçün, fonetikanı, danışıq səslərini öyrənən bölmə nə idi uşaqlar? Fonetika idi. Dilin lüğət tərkibində öyrənən bölmə adlanır nə? Leksikologiya. Leksikanı öyrənən, yəni leksika nə oldu? Lüğət tərkibi. Düzdür, dilin lüğət tərkibi. Dilin lüğət tərkibində öyrənən elm leksikologiya adlanır. Lexika sözünü açdıqda isə lexikos lüğət, logos isə nə deməkdir? Təlim deməkdir. Lexikos lüğət, logos isə təlim deməkdir. Yaxşı, mən bilirəm ki, sizlər bunu ibtidai siniflərdə də keçmişsiniz, əlbəttə keçir bilirsiniz. Sadəcə ibtidai proqrama, ibtidai sinif proqramına uyğun şəkildə siz bunları keçmişsiniz. Sadəcə indi daha geniş formatda, daha geniş şəkildə öyrənirsiniz bunu. Deməli, burayı can anladıq. Öyrənirik yeni bir bölmə. Leksika, leksika bəhs eləyir dilin lüğət tərkibindən. Dilin lüğət tərkibini öyrənən dilçi bölməsi isə İsmail adlanır leksikologiya. Lexikos lüğət, logos isə nə deməkdir uşaqlar? Təlim deməkdir. Bəli. İndi gəlirik nəyə? Bugünkü məqsəd əsasən nə ilə bağlıdır? Leksik və qrammatik məna ilə bağlıdır. Sözün leksik mənası və sözün qrammatik mənası. Səbirli olaq oğlum. Sözün leksik mənası nədir? Fikriniz məndə olsun. Artıq dərcdə xahiş edirəm uşaqlar. Fikir məndə. Sözün leksik mənası. Baxın belə deyim də sizə. Hələ çox qaydaya baxmamışdan qabaq. Məsələn üçün. Mən sizə deyirəm ki, Tom təyyarə. Təyyarə deyərkən beynimizdə bir təyyarə şəkli formalaşır. Ev deyən kimi beynimizə bir ev. Ağac deyən kimi ağac. Maşın deyən kimi maşın. Universitet deyən kimi bir böyük bir bina içində tələbələr olan belə bir şeylər formalaşır da beynimizdə. Düzdür. Aysan. Bax, sözü söyləyərkən beynimizdə hər hansı bir varlıq canlanırsa deməli həmin sözün necə mənası var? Leksik mənası var. Məsələn, mən deyirəm çanta. Olsaq, mənim ağlına bir çanta formalaşır. Pəncərə deyən kimi pəncərə düşünürəm. Kombi deyən kimi kombi düşünürəm. Düzdür uşaqlar. Yəni, sözü söyləyərkən beynimdə varlıq canlanırsa, deməli bu sözün necə mənası olur? Leksik. Yox, əgər sözü söyləyərkən beynimdə heç bir varlıq canlanmırsa, məsələn, deyirəm ki, ki. O ki var, bağlayıcı ki, və yaxud da əbar kimi ki. Ki. Beynində varlıq canlandı bir əşya. Uzaq başı canlansa canlansa sözün yazılışı canlanar beynində. Ki, yazılış forması. Və yaxud da deyirəm ki, çünki. Çünki deyərkən beynimizdə bir varlıq gəlir. Çünki. Hərçənd, əgər, üçün. Bir şey düşünürük biz. Məsələn, deyirəm qız. Qız deyən kimi bir qız suliyyəti beynimizdə canlanır. Ya oğlan deyən kimi oğlan. Buyur, Firuz, sözün deyə oğlan. Mən sözü demişdim, çünki.
düşünürəm mən. Bəli. Yəni bunlar mənim bir varlıq əşyadır mən. Bu dildə hər gün işlətdiyiniz şey məsələn. Aha. O bu səbəbdən, mənim səbəbdən. Aha. Çünki səbəbdən anlaşa bilirəm. Bəli, aferin sənə. Çünki səbəb qoşmasıdır həmçinin çünki. Düz üstürəm. Səbəb bağlayıcısıdır. Aferin sənə. Düzdür oğlum. Tamamilə doğru ifadə elədi yoldaşımız. Düzdür. Biz gündəlik itkimizdə bunları çox istifadə edirik. Amma bu hər hansı bir varlığın belə deyim, varlıq deyil bu. Yəni çünki beynimizdə deyəndə çünki deyə bir varlıq əşya canlanmır. Çünki bunun ancaq necə mənası var? Yalnız leksik deyil, qrammatik mənası var. İndi qaydaya səsə gedik. Baxın növfəyə uşaqlar. Deməli, sözü söyləyərkən, diqqət məndə yazmıram. Beynimizdə varlıq canlanırsa, bu sözün deməli necə mənası var? Leksik mənası var. Məsələn, təyyarə, ev, maşın, kitab, qaçmaq. Uşaqlar, bax qaçmaq deyərkən bir hərəkət canlanır da beynimdə. Ağlamaq deyəndə bir ağlamaq düşünürük. Gülmək deyəndə gülmək düşünürük. Çünki bunların leksik mənası var. Buyur oğlum. Mən yəni indi də bunlar da mənim bizim gündə göstərdiyimiz üz ifadələrdir. Məsələn, sevdə kimsə ağlayır. Bəli, o saat ağlımıza həmin ən azı mimika, jest gəlir. Düzdür, düzdür, tamamilə doğrudur. Razıyam oğlum. Davam edirik. Uşaqlar, kitabınızda bu qaydanı belə şəkildə də görə bilərsiniz. Yazılacaq ki, sözün birbaşa ifadə etdiyi mənaya leksik məna deyilir. Sözün birbaşa ifadə etdiyi məna. Hətta orada belə bir nümunə var uşaqlar. Oğlaq. Oğlaq sözün mənasını bilirsiniz? Oğlaq. Oğlaq. Ağla gələn şey bücdür. Başqa? Oğlaq deyərkən de. Keçinin balası. Keçinin balasına uşaqlar həmçində oğlaq deyirlər. O bücün də simvolu odur da. Görmüşsünüz bəlkə buyunuzlar var keçin. Uşaqlar, məsələn oğlaq sözünün leksik mənası budur. Məsələn üçün, başqa bir şey deyim, bayraq deyərkən. Bayraq sözünün leksik mənası nədir? Qızım, buyur. Aaa, sağ ol, aferin sənə. Hər hansı bir milləti, xalqı, dövləti simvolizə edən bir nişanə kimi sanki, düzdür. Əyləş qızım. Daha sonra kitabınızda yəni uşaqlar bu tərifi belə görəcəksiniz. Sözün birbaşa ifadə etdiyi məna sözün leksik mənası deyilir. Amma məsələn, mən sizə bu cür daha da rahat versiyonu deyirəm ki, sözü söyləyərkən beynində varlıq canlanırsa, bu sözün leksik mənası var. Yox, əgər beynimdə varlıq canlanmadısa, deməli bu sözün leksik mənası yoxdur. Davam edirəm. Firuz, buyur oğlum sözündə. Mən sevməkdəmişsin, bayraqdan hazırsınız. Hər hansısa bir millətin təmsil edəm. Bəli, bəli, bəli. Mən xeyr, onu demək olmaz. Yəni, çünki simbol dövləti təmsil edəndir. Düzdür, xəritədə sadəcə həmin dövlətin ərazisini izlər göstərilir oğlum. Yaxşı, davam edin. Yaxşı oğlum, başa düşdün. Davam edirik. Sözün qrammatik mənası. Sözün qrammatik mənası. Bayaq qeyd elədim, yenə deyirəm. Sözü söyləyərkən beynimizdə hər hansı bir varlıq canlanmırsa, deməli bu sözün leksik mənası yox. Yalnız necə mənası var? Qrammatik mənası. İndi iki tərəfini nə yazmışam, yeri olmaz. Çünki və çoxdur bunlar. Əlbəttə, ilə, bütün, hərçənd, ki, ən, lap. Lap deyəndə olma nə gəlir? Lap. Gəlmir axı. Lap sadəcə fikrin təsir gücünü artırmaq üçün. Məsələn, lap gözəl, lap yaxşı. Ədatdır da bu. Hüseyin, buyur sözün de. Mən qramatik mənaya gözəlmək. Aha, de. Mən sözün hansı səslər dolu. Afərin, afərin. İndi ona gəlirəm oğlum, səbirli ol. Buyur. Mən bir də lap var. Mən lap gözəl, lap. Artırıcı, çünki ədat da oğlum, güvəcəndirici ədat da, aferin. Siz iqtizadə bunları keçmişsiniz, super, super, super. Davam edin, Vagif buyur. Biz homonim keçmişdik, orada homonim leksik mənalının var idi. Bəli. Məsəl üçün, bağlayıcı. Bağlayıcıda iki cür olmur. Aha, de. Biri var, biri bərkmək. Aha, bağlayıcı bahisində kimi, düzdür. Bir də bağlayıcı, yəni termin kimi demək istəyirsən. Ola bilər, bəli, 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 bəli. Qoymasın uşaqlar, davam edirik. Deməli, gəlirik nəyə? Sözün leksik mənasını izah etməyin yolları. Bu leksik məna öyrəndi ya bayaqlar biz. Deyək ki, beynimizdə varlıq canlarsa sözün leksik mənası vardır və yaxud da sözün birbaşa ifadə etdiyi məna. Həmin leksik mənanı izah etməyin yollarına baxaq. Diqqət biz məndə. Sözün leksik mənasını necə izah etmək istəyirik? Məsələn, mən sizə sual verirəm ki, uşaqlar, deyirəm ki, uşaqlar, gözəl nə deməkdir? Tox ki, elə düşünün ki, mən gözəl sözün mənasını bilmirəm. Uşaqlar, sizə sorarım ki, ay uşaqlar, bu gözəl nə anlama gəlir? Məsələn, Nərmin o vaxt mənə nə deyər? Nərmin, gözəl nə mənadadır? Necə izah edəsən mənə? O sözə yaxın mənalı söz gözələ nədir? Hə, Nərmin mənə deyər ki, ay müəllim, gözəl də, yəni nə? Qəşəng. Yazaq bura. Yox, səbir olun. Gözəl, deməli,
düşünməliyik. Yaxın mənalısı nə? Mənə söz izah etməkdən ötürəmə necə mənalı söz seçdim mən uşaqlar? Əyləşin, zəhmət olmasa əyləşin. Diqqətiniz məndə olsun, gözlər qəşəng. Uşaqlar, bir saniyə. Aha. Və həmin sözə, uşaqlar, mən yenə də anlamıram, yenə başa düşmürəm. Səbə cəvərəm, bir acəvə. Gözəl sözünü mən anlamadım ya, necə yəni qəşəng? Zəfər mənim səbə əks mənasını seçəcək onun. Hə, yəni ki, ay mənim gözəl də, yəni çirkini əksi. Aha, sağ ol. Diqqətli olun, yəni bunu deyim uşaqlar, ki, biz ifadə edəcəyiz. Gözəl, çirkin, əks mənasında dedi mənə, əyləş bir öz zəhmət olmasa. Daha sonra gəlirik deyə, yenə də mən bunu anlamıram və bu noxdə mən İsmail edirəm ki, İsmail, gözəl sözünü yenə mən anlamadım, məni necə izah etsən? Və İsmail artıq keçirməyə sözün ümumi məzmununu izah edir, ümumi. Məsələn ki, ümumi gözəl sənin üçün nə anlam ifadə edir, məsələn, gözəl, ümumi sözlərlə, cümlənə. Necə olar? Mən çox səliqəli. Ay, sağ ol, çox səliqəli. Və yaxud da baxımlı. Nə bilim, gözəlliyi ümumiyyətcə fərdidir, uşaqlar, fərdidir. Hərə fərdi cürü, fərdi başa düşə bilər də gözəlliyi. Mənə görə gözəl olan bir şey, bəlkə sizə görə gözəl olmaya da bilər, düzdür. Mənim bəyəndiyim nə isə siz bəlkə bəyənməyə də bilərsiniz, bu zövqlər fərdidir. Amma ümumiyyətcə gözəl deyəndə səliqəli, təmiz, baxımlı, bu cür anlaşılana, yəni sözün necə izah etməklə, məzmununu, ümumi məzmununu izah etməklə, daha onu bura yazmıyam uşaqlar. 3-4, çox sağ ol İsmail. 4-cü qayda isə gəlir nə? 4-cü qayda da gəlir sözü hissələrə ayırmaqla. Bunu necə eləyəcək? Sözü hissələrə ayırmaqla izah etmək. Uşaqlar, məsələn üçün, deyirəm ki, məsələn, bura yazıram, sözü hissələrə ayırmaqla. Məsələn, yazıram ki, bura, kitabxana. Tutaq ki, rəsul bilmir ki, kitabxana nədir, məsələn, düzdür, bilmir, elə düşünək. Söz hissələrə ayırmaq, kök şəkilciyə ayırmaqla. Sözün kökü nədir, rəsul? Kitab. Kitab. Xana necə şəkilci doğulub? Leksik. Ay, sağ ol. İndi, söz hissələrə ayırdım, kitab kökdür, xana da şəkilçidir, düzdür. İndi gəlin nəyə? Gəlin nəyə? Kitab sözünün mənasının birinci. Kitab nədir, rəsul sənin üçün oğlum? Ayağa qalxma, balam, yerin nədir? Kitab nədir? Öyrənmək, oxumaq üçün bir vasitə. Düzdür, və s. kitab. Xana isə farsçadan uşaqlar ev deməkdir. Fars dilində xana ev deməkdir. İndi kitabların olduğu ev anlamındadır. Bəli, hissələ ayırmaqla taxdım və yaxud da. Davam edirəm. Rəhimə qızım, buyur. Xeyr qızım, xana leksik şəkilçidir. Biz hələ bu bölmələr gəlməmişik qızım, biz bunları öyrənəcəyik. Xana, sən qızım, kitabda yer yarattın, sən yeni bir söz yarattın, məkan yarattın. Ona görə xana leksik şəkilçidir. Məsələn, başqa bir şey nümunə çəkirəm. Firuz, de fikrini, buyurun. Əslində, mən o xana ev demişsin, mən kitabda ev. Mən əslində, başqa mənalı da götürürəm. Aha, necə? Mən kitabların olduğu deyib, mən deyib, ərazi kimi. Yer, ümumiyyətcə uşaqlar, kitabların olduğu yer deyib, yəni. Xana ev deməkdir. Xana deyəndə mənim başa yatmışdır, mən o kitabları mənim belə rəbləri qoydum, xana kimi edəcəm. Hə, onu da düşündün, amma əsasən burada xana söz deyil də şəkilçi kimidir. Kitabların olduğu ev, yer alanında. Uşaqlar, indi sizə başqa bir nümunə çəkin, mən diqqətli olaq. Məsələn ki, sizcə, indi bura yazıram ona, orada yer olmadığı üçün bura yazıram. Yazıram bura mehmanxana. Siz bilirsiniz mehmanxana nədir uşaqlar? Uşaqlar, mehman sözünün mənası qonaq deməkdir. Qonaq. Xana da evdir. Mehmanxana, qonaqların qaldığı ev. Mehmanxana uşaqlar, indi gününüzdə otel. Bildiniz? Otel. Mehmanxana, qonaqların qaldığı ev. Mehmanxana otel deməkdə, başa düşdünüz? Yəni, xarici qonaqların gəlib qonaqlaması üçün qaldığı da ev anlamındadır. Bunu da burada belə bilmiş olun və əlavə edin o qeydlərimizin içinə. Amma mənim izahımdan sonra, indi yazmayın. Daha sonra, gəlirin nəyə? Deməli, biz nəyə öyrəndik uşaqlar? Ağayev, sözün etkisi mənasını neçə yolla öyrəndik açmağı? Necə söz seçməklə, oğlum? Yaxın mənalı, sonra əks mənalı, məzmunu izah etməklə, bir də sözü hissələrə ayırmaqla. Sonra bir dənə izah verim sizə, Vadif. Deməli, baxaq bura. Məsələn, Vadif yazıram bura ki, balıqçı. Düzdür, balıqçı. Ümumiyyətlə, sözün kök şəkilçi ayıraq. Sözün kökü? Balıq. Balıq. Çı? Çı.
şəkilçidir. Aha, leksik şəkilçidir. Oğlum, balıq nədir? Balıq bizim bildiyimiz dənizdə olan nədir? Bəli, həmçində qidadır da, düzdür balıq. Çı nədir? Çı onun nədir? Şəkilçidir. Balıqçı nə məna verir? Balıqçı, yəni ki, balığı nədir? Tutan şəxs, ay sağ ol. Ümumiyyətlə, çı-çı-çı-çı uşaqlar peşə sənət bildirir də. Yəni, o peşə sənəti icra edən adam mənasında da. Məsələn, dəmirçi, balıqçı. Burada deməli uşaqlar, kök şəkil, məsələn, çığını bilirsiniz ki, çığının funksiyası nədir? Həmin sənəti icra edən insan anlamında da. Balıq suda olan bir, belə deyimlər, qida həmçinin. Həmi canlıdır da, düzdür. Balıqçı isə nədir? İşi peşəsi olan, yəni balıq can şəxsdə, düzdür. Balıqçı, işi gücü ondan keçən, çörəyi ondan qazanan şəxsdir. Balıqçı, yəni bu cür hissələri ayırmaqla düzəltmə sözlərdə tapmaq olur. Daha sonra, gəlirik nəyə? Qızım, Səkinə xanım, nəsə demək istəyirdin, balam? Hə, tamam. Deməli, sözün leksik mənası necə zahir edir? Sözün yaxın mənalı söz seçməklə, sözün əks mənalı söz seçməklə, sözün ümumi məzmunu hissələri ayırmaqla, bir də sözün hissələrə ayırmaqla. Yaxşı, Yusif, gəlir nəyə? Dildə olan bütün sözlərin ayağa qalmıyor. Dildə olan bütün sözlərin qramatik mənası var. Baxın qeydə. Dildə olan bütün sözlərin necə mənası var? Qramatik. Amma dildə olan bütün sözlərin leksik mənası yoxdur. Yoxdur. Bunu sizə izah edəcəm nəyə görə? Baxın, məsəl üçün, ümumiyyətlə, qramatik məna bilsiniz nədir? Yəni, sözün qramatikada tutduğu yer. Dilimizdə olan bütün sözlərin qramatikada yeri var. Bütün sözlərin. Və bir sözün leksik mənası varsa, avtomatik olaraq bunun qramatik mənası da var. İzah edəcəm necə? Baxaq bura. Sözün qramatik mənasını izah etməyin yolları. Məsələn, mən deyirəm ki, kitab. Düzdür. Deyirəm ki, kitab. Elə mi? Kitab sözünün leksik mənası nədir? Nədir kitab sözünün leksik mənası? Bəli, vəsait. Oxumaqçıdır. Öyrənməcim bir vəsaitlə kitab. Düzdür. Bəs kitab sözünün qramatik mənası nədir? Yəni, qramatikada tutduğu yer nədir Azərbaycan qramatikasında? Qramatikada nitq hissələri öyrənmişik də, düzdür. İndi gəlin bunu öyrənək. Kitab sözünün leksik mənası bu cür izah edək. Qramatik mənaya baxaq. Nitq hissəsi nədir kitab sözünün? Bak, kitab yazıram bura. Söz kitab. Nədir? İsim. Sualı nədir bunun? Nə? Nə? İsimlər hansı cür özlər ola bilirlər? Bilirsiniz uşaqlar? Mübtəda ola bilir, xəbər ola bilir, tamamlıq, təyin, zəhlik. Uşaqlar yadınızda qalsın. İsim bütün cümlə özləri ola bilir. Bəli, bütün cümlə özləri ola bilir. Siz bu yuxasınlərə daha da geniş keçəcəksiniz. Cümlə özü kimi isə nə ola bilir? Bütün cümlə. Uşaqlar, təhsil, yer yoxdur deyə. Bütün cümlə özləri. Bax, bu şəkildə. İndi, gəlir miyə? Məsəl üçün. Kədərlənmək sözün mənasını mənə izah etsin Səkinə xanım. Qızım, kədərlənmək nə deməkdir? Gəmgin olmaq. Bu sözün leksik mənasıdır. Qızım, bəs bu qramatikamızda nədir kədərlənmək? Nitq hissəsi kimi, bəli. Nədir qızım? Fiil. Ay, sağ ol. Sualı nədir? Nə etmək? Cümlə özü kimi nədir qızım? Xəbər. Aferin sənə, əyləş qızım. Uşaqlar, deməli, nə öyrəndik? Yadınızda qalsın. Dildə olan bütün sözlərin qramatik mənası var. Məsələn, bunda nə var? Çünki və. Çünki və qramatikada nədir? Və nədir qramatikada? Nitq hissəsi kimi nədir? Sözləri birləşdirməyə bağlayın ki. Dildə olan bütün sözlərin qramatik mənası var. Amma dildə olan bütün sözlərin leksik mənası yoxdur. Leksik mənası olan sözün avtomatik olaraq qramatik mənası var. Məsəl üçün, mən deyirəm şirin. Şirin sözünün leksik mənası, yəni dadı şirin olanda, düzdür, boş olar. Budur. Amma nitq hissəsi kimi də qramatik mənası da var. Şirin. Necə? Şirin. Sifətdir də, düzdür. Anlaşıldı. Başa düşdük. İndi ümumiləşdirək dərsimizi. Cəfərim, buyur oğlum. Amma qramatik mənası olan bütün sözlərin leksik mənası yoxdur. Aferin sənə. Qramatik mənası olan bütün sözlərin leksik mənası yoxdur. Və yadınızda qalsın uşaqlar. Bura qeyd eləmişəm. Köməkçi nitq hissələri və şəkilçilərin yalnız qramatik mənası var. Köməkçi nitq hissələri və şəkilçilərin yalnız qramatik mənası var. Amma əsas nitq hissələrinin, əsas nitq hissələri hansıdır? İsim, sifət, say, əvəzlik, fiil, zəhv. Bunların həm leksik, həm də qramatik mənası var, amma köməkçi nitq hissələri hansılardır? Qoşma, bağlayıcı, ədad, mövbal sözlərində bunların yalnız qramatik mənası olur. Bir də ümumiləşdirək dərsimizi görək məqsədimizə çatdıq yoxsa yox. Məqsədimiz
nədir? Sözün leksika və qrammatik mənasını müəyyən edəcək. Həmçinin mən leksika giriş haqqında sizə məlumat verdim. Leksika nədir? Dildə olan bütün sözləri nə təşkil edir uşaqlar? Dildə olan bütün sözlər və frazoloji vahidlər dilimizin nəyin təşkil edir? Nəyin təşkil edir? Lüğət tərkibini, leksikasını. Leksikanı öyrənəndə iki bölməsi? İsmail, babayı? Leksikoloji. Lexikos. Elm. Lüğət. Logos. Təlim deməkdir. Düzdür. Daha sonra gəldik nəyə? Sözün leksik qrammatik mənası. Bunu bildik. Sözün leksik mənası. Sözün birbaşa ifadə etdiyi məna necədir oğlum? Sözün birbaşa ifadə etdiyi məna. Hüseyin, sözün birbaşa ifadə etdiyi məna, beynimizdə canlanan birbaşa məna necə mənadır? Leksik mənadır, düzdür. Fatimə, söz bəs beynimizdə varlıq canlanmırsa qızım, bu necə mənadır? Qramatik məna. Qızım, bir sözün leksik mənası varsa, həm də onun necə mənası var? Qramatik mənası var. Ayan, dildə olan bütün sözlərin necə mənası var qızım? Dildə olan bütün sözlərin qramatik mənası var. Amma Səkinə xan, dildə olan bütün sözlərin leksik mənası var? Xeyr, yoxdur. İmanov, əsas nitqlərin necə mənası olur ancaq? Çaşdırdım səni. Əsas nitqlərin həm leksik, həm də qrammatik. Amma yalnız qrammatik mənası olan sözlərdə beyində varlıq canlanır? Xeyr, yalnız qrammatik məna varsa beyində varlıq canlanmamalıdır. Yaxşı, balam sən qalxaq. Sözün leksik mənası neçə yolla izah edirsən? 4, bəli. Buyur oğlum, sözün necə mənası seçməklə? Ümumiyyətlə, sözün leksik mənası izah etməyin yolları xəlfəli. Sözün necə mənalı söz seçməkdə? Oğlum, növbədət də. Necə mənalı? Yaxın mənalı, əks mənalı, ümumi, məzmunu, bir də hissələrə ayırmaqla. Yadınızda qalsın, sadə sözləri hissələrə ayırmaqla mənasını izah edə bilməzsiniz. Yaxşı? Nərmin, əyləş. Sözün qrammatik mənasını necə izah edərsən, qızım? Qrammatik mənasını. Aha. Sözün qrammatik mənasını necə izah edərsən? Hə, qızım? Görmürsən, lövhədə də qızım izah eləmişik. Bana məsəl üçün, heç ora baxma. Mən sənə sual verirəm, baxma ora. Qızım, 5 sözü. Hansı nitq hissəsidir? Sual ver ona. Say. Sual ver, neçə? 5. Nitq hissəsini tapıram, sual verirəm, bir də cümlə üzvünü göstərirəm. Sə qızım, bu say da cümlədə tamamlıq da ola bilər, müftəda da ola bilər, əsasən təyin olur. Yeri gələndə ismi xəbər də ola bilər, zəhv, ismi xəbər də ola bilər, bəli, bunları qeyd edə bilərik. Əyləş, Nərminim, əyləş. Belə, daha sonra, gəlin nəyə? Naibə, qızım, gəlin nəyə? Leksika nəyə bilirdi qızım? Leksika, dildə olan nəyi təşkil edir leksika? Dildə olan nəyi? Hə, qızım? Firuz, buyur. Dildə olan bütün sözlər dilin leksikasını təşkil edir. Bəli, əyləş yerinə. Süleyman, leksikologiya nəyə öyrənir? Leksikoloji nəyə öyrənir oğlum? Hə? Buyur oğlum, Royal. Bəli, dilin lüğət tərkibini öyrənir. Lexikos lüğət, logosa təlim deməkdir, düzdür. Xalidə, sözün yalnız qrammatik mənası varsa beynində varlıq canlanır qızım? Xeyr, beynində varlıq canlanmamalıdır. Uşaqlar aydındır. Anlaşıldı. Çıxırsan çıx. Başa düşürdük. Problem yoxdur ki. Kimin sualı var, kimin anlamadığı məqam var, buyursun desin. Var uşaqlar? Xeyr, oğlum, narasını çıxa bilərsən. Problem yoxdur ki, başa düşdük. Sözün leksik mənası və qrammatik mənası. Bir-iki sual verim, bitdi. Cəfər, sən mənə də görüm. Cəfər, sən mənə de. Çiçək sözünün leksik mənasını, qrammatik mənasını. Keç, qızım, keç. Bəli, çiçək yəni gül, düzdür. Qoxulu bir anlayış, yaxşı. Bəs qrammatik mənası? Gül, yəsə, isimdir. İsimdir. Əyləş. Cümlə ola bilər. Afərin, bu, bəli. Uşaqlar, dərsimiz bu qədər. Əyləşin. Oğlum Firuz, əyləşin. Bir saniyə, səbirli olun. Uşaqlar, səbirli olun. Əyləşin, zəhmət olmasa. Uşaqlar, dərsimiz, izahımız bu qədər. Ümid edirik ki, bu video izah bizim şagirdlərimiz kimi, burada olan 29 nəfər kimi sizlərə də faydalı olacaq. İnşallah ki, baxılıb həqiqətən də dərslərinizdə daha çox belə bir nailiyyət əldə edərsiniz. Təşəkkür edirik videomuzu izlədiyinizə görə. Fikir bildirməyi unutmayın və kanala abunə olmağı da yaddan çıxarmayın. Sağ olun, təşəkkür edirəm.